Devlet Avtomobil Nakliyat Hizmeti'nin teşebbüsüyle Nakliyat Talim ve Tedris Merkezi tarafından hayata geçirilen talimlerde C, C1Y, CY kategoriyalı sürücülüğü ve segelerine malik işçi sürücüler iştirak edip, talimlerde avtomobil nakliyatı ile beynəlxalq daşımalar yerine yetiren sürücülere bu sahede mövcud olan hüquq normaları, beynəlxalq daşımalarda istifadə olunan nakliyat vasitelerinin istismarına dair talepler ve onların istismar xüsusiyetleri barədə bilikler verilir. Kursları uğurla başa vuran 32 sürücüye sertifikatlar təqdim olunub. Burada imtihan keçdi, imtihandan keçdi, kurslar bizə keçdilər. Yükün daşınması, daşınması və araç çatdırılması bu yollarını öyrətdilər. Bugün də biz sertifikatımızı götürdük və bizi daşıyıcı şirkətlərə yönəldəcəklər burada. 100 yeni beynəlxalq sürücü layihəsi çərçivəsində təşkil edilən təlimlərə 7000 nəfərə dək sürücünün cəlb edilməsi nəzərdə tutulur. Məqsəd beynəlxalq daşımalar sayəsində peşəkar sürücü kadrlarının hazırlanması, daşımaların təhlükəsizliyi və sahənin rəqabət qabiliyyətinin artırılmasıdır. Verilən sertifikatlar beynəlxalq yük daşımada, eyni zamanda ölkə daxili yük daşımada istifadə olunur. Sertifikatlar Nazirlər Kabinetinin qərarına əsasən 5 il müddətində verilir. Dövlət Avtomobil Nəqliyyatı Xidməti ilə Dövlət Məşğulluq Agentliyi arasında razılaşmaya əsasən, təlim müddətində peşə hazırlığına cəlb olunan işçi şəxslərə müvafiq qaydada təqaüd verilib və onların nəqliyyat xərclərinin ödənilməsi təmin olunub. Bu layihənin həyata keçirilməsində əsas məqsəd beynəlxalq tələblərə cavab verən yeni sürücülərin hazırlanması və işsiz sürücülərin işlə təmin olunmasıdır. Sertifikat alan sürücülərin işlə təmin olunması məqsədi ilə onlar haqqında formalaşmış məlumat bazası daşıyıcı şirkətlərə təqdim edilir. Rövşən İlyasov, Allahverdi Məmmədov, Rauf Məmmədov, Aztele Xəbər.